Salam, hər vaxtınız xeyir olsun kanalımda xoş gördük sizləri. Bugün biz Səmral'la beraber 1-8 güvən testindən qiymətləndirmə mövzusunu testlərinə baxacaq. Buyur Səmral, zəhmət olmasın. A bərabərdir. 1, 2, 3, 5 çoxluğu üçün aşağıdakılardan hansı doğru deyil? Hı Mənim hı. D Bəli. variantı, yəni Bəli, içərisinə daxil olanlar, məsələn, 1-dir, 2-dir, 3-dür, 5-dir, amma 4 onun içərisinə daxildir. Bu isə yazıb ki, daxildir, yanlışdır. Sonraki. aşağıdakı hansı M çoxluğu, yəni A, B, C, D çoxluğunun alt çoxluğu deyil? Mənim Hı C hı. variantı. Bəli. BSD tərkibində var, düz deyir. AD də var tərkibində, ABC də var, amma A'yı yoxdur içərisində. Daxil deyil. Bəli. Sonra. A bərabərdir 1, 2, 3, 4 və B bərabərdir 7, 8 çoxluqları üçün NA üzərinə gəlsin, NB cəmini tapın. Əvvəlcə A Mənim burada B çoxluğunun variantı. elementlərini sayaq. 4'üm. Mənim Bəli, cavab B 4 dənə variantı. buradadır. Sonra B elementlərini sayaq. 3 dənə də 3 dənə. buradadır. Bəli. NA üstə gəlsə MB deyəndə nə edirik? 4 dənə 3-ü toplayırıq. Toplayırıq. Bəli, cəm olur 7 dənə. Bəli. 4. 4'te mən diaqrama əsasən NA birləşir B-ni tapın. Hı -hı. Birləşmə deyəndə biz bilirik ki, bütün elementlər daxildir. Bəli. Yəni Mən əvvəlcə biz A ilə B-nin birləşməsini yazaq, sonra sayaq. Məsələn, A ilə B-nin birləşməsi hansı elementlərdir? 1, 3, 5, 2, 7, 7, 8, 4, 8, 6. 4, 6. Yox, bunların da sayını istəyirsə sayırıq. Çünki NAB birləşir deyir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Say neçə 8-dir. Bəli. Buyur 5-ə. 5'te mənim A-sında mənim M, N, K, T və B, yəni T, L, N, P, G çoxluqların kəsişməsini tapın. Kəsişmə Mənim deyəndə C nə variantı. edirdik? Hər ikisində ortaq olanları seçirdik. T hər ikisində iştirak edir. N hər ikisində iştirak edir. Ona görə C variantı. 6. Diaqrama əsasən A kəsişir B-ni tapın. Kəsişmə deyəndə hansı hissəyə baxmalıyıq? Tən ortaya. Ortaya mən. Bəli, bura baxmalıyıq. Mənim B Neçə dənə element? variantı. 3 dənə elementimiz var. G, Y, F. Ona görə də cavab B variantı olacaq. 7. 7'də mənim. M1, 2, 3, 4 və N 3, 4, 5, 6 olarsa M-lə M çıxılsın, N çoxluğunu tapın. Bəli, M elementindən ən çoxluğunu çıxmalıyıq. M-in elementlərindən N-i çıxaq. N-də 3, 4, 5 var. Burada da 3, 4 var da çıxdıq bunu. 3, 4-ü çıxsaq A nə qalacaq variantı. burada? 1, 2 qalacaq. Bəli, A variantı. Bəs N-dən M-i Diaqrama çıxsaq nə olardı? 5, Tərs, 6. tərsinə çıxsaydım, bəli, 5, 6 olardı. Sonra Diaqrama əsasən N kəsişir B, N, NA birləşir B-nin fərqini tapın. əvvəlcə ki, birləşməsini tapaq. Birləşdir, say. 8 dənə mən. Birləşməsində hamısını sayırsan. 1, 2, 3, 4, 5, 6, 8 7, 8. 8 dənə element var. Kəsişməsində hara baxırıq? ortaya. Sırf bu hissəyə baxırıq. Bəli, burada nədir? Bir dənə C. elementdir. Mən bir dənə. Bəli, ona görə 8-dən də 1 çıxırıq. Neçə eləyir? 7. 7. B variantı. Bəli, 8-ə uyğundur B variantı. NA bərabərdir 8, NB bərabərdir 9 və NA birləşir B bərabərdir 3 olarsa NA kəsişir B-ni tapın. Düsturu zəhmət olmasa deyə əvvəlcə yazın. NA birləşir B düsturu necə oldu? NA, N üzərinə gəlsin NB. MB çıxılsın. N, NA A kəsişir B.
Faraq ifadələri yenə qoyaq. NA nə qədərdir? 8. 8, MB nə qədərdir? 9. 9, Kəsişməsi neçədir? 3. Deməli 8 3, üstə gəl 9 çıxılsın 3. 3, Bu da verəcək NA birləşir B-ni. 14. Bəli, 17 çıxılsın 3 eləyəcək 14. 10. NA birləşir B bərabərdir 45, NA 24, NB 30 olarsa, NA kəsişir B-ni tapın. Yenə düstur yazaq. Durumumuz necədir? NA NA, üstə gəl MB çıxılsın NB, NA kəsişir B. NA, Qoyuram yerinə. Bu ümumi 45'dir. NA bu 24'dür. MB bu da 30'dur. Bunu isə bilmirəm. X. 24 ilə 30'u toplayıb 45'i də neynəyəcəm? Bundan çıxacaq. 54'dən Yəni 45'e 54'dən neçə çıxan da 45 edir. Bax o formada. 9. bəli, Cavab olacaq A variantı. A 11. variantı. AB kəsişir bərabərdir boş çoxluq. Hı. NA bərabərdir 4 və NB bərabərdir 2 olarsa, NA birləşir B-ni tapın. Yenə düstur zəhmət olmasa. NA üstə gəl MB Gəlsin NB-yi, çıxılsın NA sorsun kəsişir B. NA, bəli, NA kəsişir B, yəni bu verilibdir. Boş çoxluqdur. Bunu götürmürəm. Yoxdur yəni bu. boş çoxluq. Kəsişməsi yoxdur. Amma NA ilə MB verilib də 4 ilə 2. 4 ilə də 2-ni toplayıram. Eləyir 6. 6, 12. 12-də İki mən deyir ki, Səmral A ilə B-ni A birləşdir. bərabərdir 1, 3, 4. Birləşdir A ilə A B-ni. ilə B-ni birləşdirək. 1, 3, 4, 5, 6, 7. Aha, birləşdirdim. Sonra deyir ki, bundan C-ni çıx. C çoxluğunu deyir bundan çıx. Çıxdıq. Nə qalacaq? Birləşmədən C çoxluğunu çıxıram da. 1, Bəli, 3 ilə 6-nı çıxırıq. Qalır 1, 1, 4, 4, 5, 5, 7. 5, 7. Bunun da sayını istəyirdi. 1, 4, 4 dənə. 4 tane. B. 13. A bərabərdir 1, 3, 5. B bərabərdir 1, 2, 3. Deyir ki, A çoxluğunun B çoxluğunun tamamlayıcısını tapın. A'nın B çoxluğunu tamamlamaq üçün hansı elementlərimiz çatışmır? 2, 4, 6, 7. Hə, Səmra, onun üçün A nə tələb edin? bərabərdir 1, 3, 5. B bərabərdir. Hı. A bərabərdir 1, 3, 5. B bərabərdir 1, 2, 3, 4, 5, 6, 7 olarsa, A çoxluğunun B çoxluğuna tamamlayıcısını tapın. Mən D variantını götürmüşəm. Bəli, əlavə olaraq bizə 2, 4, 6, 7 də olmalıdır. D variantıdır, doğrudur. Sonra növbəti alın. Rənglənmiş hissəni tapın. Sırf bax bu hissəni istəyir, rəngli hissəni. Bunun cavablarla işləmək daha rahatdır. Gəl A variantından başlayaq. Deyir A B ilə kəsişir. O da C ilə kəsişir. Hər üçünün Bəli. kəsişməsi haranı verir? Ortanı. Bəli. Demək ki, bunu götürə bilmərəm də. Mənə sırf rəngli hissə lazımdır. Sonra A, B kəsişir. A A ilə B B kəsişsin. deməli buranı Birləşsin. götürdük. A, C. A ilə C kəsişir, deməli buranı da götürdük. Sonra deyir ki, bunları birləşdir. Düz deyir də. Birləşdirsə elə Bəli. hamısı nəzərə alınır. Doğru cavab B variantı. 15.
A, B, C alt çoxluqdur. N Hı. A bərabərdə 4, N B bərabərdə 6 və N C bərabərdir 8 olarsa N A kəsşir C üzərinə gəlsin. N A birləşir B üzərinə gəlsin. N B birləşir C. Əmini Görsənmə, A B-nin içindən çıxıb, B də C-nin içindən çıxıb. Və ən çox da element elə C-nin özündədir. 8 elementi var. Yəni 4 6-nın 6 da 8-in içindən çıxıbdır. Əgər A ilə C-nin kəsişməsi deyirsə, kəsişmə də bilirsən ki, hər ikisində ortaq olandır da. Hər ikisində ortaq olan 4 element götürə bilərik. Çünki 8 götürmək olmur bəli, axı, bu 4-dür. Birləşməsi deyəndə, A ilə B-nin birləşməsi deyəndə 4 oradan, 6 da oradan. Ümumi neçə dənə olur? 10 dənə element olur. Sonra B ilə C'nin birləşməsi deyəndə 8 oradan, 6 da oradan. 14 dənə də bu olur. Düz deyil normalda. düz Amma ki, belə bir şərt var. Məsələn, bu şərtə uyğun olaraq, məsələn, özümüzdən bir dənə rəqəm götürək. Tutaq ki, bir dənə A çoxluğu götürək, bir dənə B çoxluğu götürək, bir dənə də C. Daha dəqiq olsun deyə. A-ya məsəl üçün 4 dənə element 1, 2, 3, 4 yazaq. Düzdürmü? B-yə məsəl üçün 6 dənə bəli. element 1, 2, 3, 4, 5, 6 yazaq. Olar mı? 5, 6, C'ye de 1, 2, 3, 4, 5, 6 plus da 7, 8 yazar. 7, Düzdürmü? 6, 7, 8 element. Bu görsün bunun 8 elementi oldu. bəli, Bunun 6 elementi oldu. Bunun 4 elementi oldu. A, B'nin açıqlığı oldu. Bir de C'nin açıqlığı oldu. İndi aynen C'ni kəsişdirəndə görsənmə 1, 2, 3, 4. Yəni nə qədər götürə bilirəm? 4 element götürə bilirəm. Düz deyil. bəli, Amma birləşmədə, düzdür, bəli, birləşmədə aynen beni birləşdirəndə 1, 2, 3, 4, 5, 6 götürmürəm. Yəni B çoxluğunu götürmürəm. Yəni 6 dənə götürürəm. Düzdürmü sayı? bəli. B ilə C-ni birləşdirəndə bunu götürürəm. 8 dənə götürürəm. Vsyo, bunları da toplayıram. Olur 18. 18, Bəli, C variantı. 16. A 1, 2, 3, 4, B ilə A-nın fərqi 5, 7, 8 olarsa, N A birləşir B-ni tapın. Bəli, elə birləşməsinin elementlərinin sayını istəyir. Yəni B-dən, məsələn, A-nı bilirəm o heç. 1, 2, 3, 4'dür. Amma ki, deyək ki, B-dən A-nı çıxanda 5, 7, 5, 8 8, qalıbdı. Deməli, bu B-dən A-nı çıxanda 1, 3, 4, bunu 5, çıxanda 6, təmiz. 7. 5, 7, 8 qalıbsa, belə çıxır ki, B-nin içərisində 1, 2, 3, 4 də varmış da, onu Evet, çıxıb, yəni həmin bəli, rəqəmlər də olmalıymış ki, çıxanda 5, 7, 8-i alaq. Aynı oldu. bəli, Onu da yazıram ki, B-yə də ki, məsələn, tutaq ki, 1, 2, 3, 4, 5, 7, 8 məsələn. İndi bu B-dən bəli, bu anı çıxanda, bəli, 5, 7, 8 aldım. Və sonda bunların birləşməsi də hara getsən yenə də sayı neçədən olacaq? 7 dənə olacaq. bəli, 1, 2, 3, 4'ü bir dəfə yazacağım da çünki. bəli, 4 dənə buradan element götürəcəm, 3 dənə də buradan. Birləşməsi 7 bəli. element verəcək. Sonra 17. N A N A B çıxır bərabərdə 3 olarsa, N A kəskin B bərabərdə 4 və N B çıxılsın A bərabərdə 6 olarsa, N A kəskin B-ni tapın. E Bunu birləşir. da düsturun bilirik. Düstur necə idi? NA birləşir bir bərabərdir. N A N A çıxılsın bir sonra. E, Üstə N gəlsin. A çıxılsın. N Gəlsin B B çıxılsına çıxılsın A. üstə gəlsin. N A kəsişir A bir. kəskin B. Yerinə qoyuram. A çıxılsın B-yə 3 qoyuram. Kəsişməyə 4 Bəli, qoyuram. B çıxılsın A-ya da 6 qoyuram. 3 üstə gəl 6, 9. 9 da üstə gəl 4, 13. 18. N A bölünsün N B bərabərdir 2 bölünsün 3. N A birləşir 18. N A kəskin B bərabər 7 olarsa, N A-nı tapın.
Düsturumuz N A birleşir B bərabərdir. N En A de gəlsin M B bəli. çıxılsın N A Olsun en A kəsr B-dir. çeşitli. Bu verilib 7'dir. Bu 2x'tır. Bu 3x'tır. Bəli. Bunların da birləşməsi 18'dir. 2x'ın 3x'i topluyoruz. 5x bərabərdir. 18 üstə gəlsin 7'ye. Yəni 25'e. Bəli. X də bərabərdir 5 eksi 5 tapdıq. O da bizdə NA çoxluğunda 2x-nə işarə eləmişdim axı. 2-ni də 5'ə vururam, eləyir 10. Bəli. MB desəydi 3'ü 5'ə vuracaqdım 15. Gəldik 19'a. 19'da da yine düsturdum. Ona NA 9 en yerine yazacağım NA üste gelsin MB B olsun NA sıxılsın kəsr en B A birləşir kəsir B. bərabərdir 3 NA kəsr B'ye. NA 9'dur, MB 7'dir. Bunların cəmi bərabər olacaq bizdə 4 NA kəsr B'ye. Çünki bu tərəfə keçirəndə toplanılır. 9 ilə də 7'ni toplayanda 16 edir. 16 bərabər olacaq 4 vurulsun NA kəsr B. Buradan da NA kəsr B'ni tapmaq üçün 16'nı 4'ə bölürəm. Cavab da eləyir 4. 20. Diaqrama əsasən A ilə B en A kəsir B kəsir C-ni tapın. Hər üçünün kəsişdiyi yer istəyir. Mənim 2 dənə B variantı. Bəli, Z bir də U hərfləridir. Elementlərin də sayını saysaq 2 dənədir. Bu qədər. Növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun.